Rusya ile Ukrayna arasında uğurlu diyalog baş tutmadı. İqtisadi olarak ciddi etkiler vermiş ve sanksiyalarla daha da çöken Rusya geri addım atmır. Ukrayna ise tarihte ilk defa bu kadar milli direniş göstermektedir ve her hansı haksız taleple razılaşmanın suverenliklerinin itirilmesi olacağını yaxşı bilir. Bunu hərbi analitik, M5 Müdafiye ve Strategiya jurnalının Qafqaz ve Orta Asiya üzrə nümayəndəsi ehtiyatlı olan Polkovnik Leytenant Ruslan İmanquliyev deyib. Hərbi analitikin sözlərinə görə diplomatik olarak dünyanın əksəriyyət böyük dövlətləri Ukraynanı dəstəkləyirlər. Avropa dövlətləri təhlükənin fərqindədir və tampon bölgə olarak Ukraynada gedən döyüş əməliyyatlarını silah, texnika, təchizat və maddi resurslarla təmin edirlər. Hətta əldə etdiyi maddi dəstəklər sayəsində Ukrayna yeni beynəlxalq direniş ordusu qurmaq istiqamətində niyyətini elan etdi və fəaliyyətə başladı. İnformasiya müharibəsi sahəsində Rusiya qərbin qoyduğu əngəllərlə tam blokada vəziyyətindədir. Bu səbəblə, təsir və maraq sahələrində Ukrayna propaganda imkanları ilə tam üstün vəziyyətdədir. Döyüş sahəsində hədəf müəyyən etmədə ciddi çətinliklər var. Rus ordu birləşmələri bütün istiqamətlərdə təhlükə ilə üzləşirlər. Ordu içərisində idarə etmədə xaos hər gün artmaqdadır. Ordu ilə siyasi iradə arasında ciddi fikir ayrılığı var. Tam tərsinə, Ukrayna ordusu öz siyasi rəhbərinə tam etimad edir, Rusiyada xalq müharibəyə qarşıdır və ciddi etirazlar edir. Rusiya hələ də havada üstünlük əldə etməyib, müharibə sahəsi barədə digər texniki vasitələrlə məlumat alma imkanının məhdud olduğu bir vaxtda bu əməliyyat sahəsində kör vəziyyətdə olmaq deməkdir. Döyüş sahəsinin kəşfiyyat hazırlığı baxımından Ukrayna ordusuna önəmli dəstək var. Hədəflər dəqiqliklə müəyyən olunur və resurslar səmərəli sərf edilir. Radioelektrik mübarizədə Ukrayna qərbin dəstəyi ilə tam üstün vəziyyətdədir. Rus ordusunun rabitə vəsitələrindən effektiv